Salam əziz izləyicilər, hər kəs xoş gördük. 22 may 2024-cü il. Gördüyünüz bu simental, yanı balalı dügəyə qiymətdə indirim edildi. Buyurun, baxın, dəyərli izləyicilər. Mal sahib dediyinə görə, ikinci qarına təzə doğub, altındakı bala dişidir, süni mayalanmadandır, yəni damazlığa 100% yararlıdır. Buyurub, baxa bilərsiniz, dəyərli izləyicilər. Mal sahibi deyir, gün ərzində səhər axşam baladan əlavə təmiz 8-9 litr süd verir. Buyurub, baxa bilərsiniz. Çox sakit maldır, fağır maldır. Gördüyünüz kimi, kim istəsə əlaqə saxlasın, qiymətdə indirim edildi. Qiymətin 2500 manata deyir, real alıcı olsa aşağı yeri var.